Saat 11 radələrində Təhsil Nazirinin qabağında bir şikayətçi ilə bağlı problemi var idi və onu biz işıqlandırmağa getmişdik. Mənlə bir yerdə 3 nəfər jurnalist dostumuz var, dostlar idik. Getdik şikayəti çəkdik, qaydanda mən Təhsil Nazirinin banerini çəkirdim, prefiksin. Heç polis yaxınlaşdı, qayıtdı ki, nəyə çəkirsiniz? Cavabım oldu ki, yəni heç bir kəs düşməyib, sadəcə olaraq Təhsil Nazirinin sözü lazımdır bizə. Sildirdilər, mən də sildim telefondan. Bu arada Tural adlı bir şəxs yaxınlaşdı, bəs maskanı taq. Mən də cavabında olaraq mən ictimai yerdəyəm, küçədəyəm, mən maska taxmamaq etdim, taxmamaq kimi bir şey də var və taxmadım. Başladı vətən xaini sən və təhqirə keçdi. Təhqirə keçdiyi təqdirdə mən də uzaqlaşdırdım onu oradan. Polislər yaxınlaşdı və bu adam Tural adlı şəxs polis maşınına girmirdi. Neysə, bu söz, çox söz söhbət oldu, qışqır bağır oldu, polisə də hətta qışqırdı. Polisin maşınında artıq gələrkən 18 nömrəli polis bölməsinə maşında olarkən yolda artıq polislə mübahisə etməyə başladı Tural. Əcəb edirəm, nə eləmişəm. Və artıq bura daxil olanda biz 18 nömrəli polis bölməsinə Tural başladı, mən bundan şikayətçi deyiləm. Adam bir dənə məqsədi var ki, maskanı taxmayaraq insanları xəstəliyə yoluxdurur. Belə. Bir də 5-10-cu 5-10 ünvansız söhüşə görə 50 manata cərimə olundum. Halbuki adam mənə təhqir etmişdi. Heç bir şey. Hal-hazırda da Tural burada dindirilir. Dindirilir, yox, profilaktik söhbət edir. Gözətçi media qrupu Təhsil Nazirliyi bağlı şikayətləri var idi. Mən də soruşdum ki, yəqin karantin qaydalarını pozmuşsunuz da, yəni bu maskanı niyə taxmamışsınız? Jurnalist həmkarları təhqiramız ifadə işlətdilər. Verik, nə dedilər? Valla, mən ailə tərbiyəsi almış insanam, elə bir sözləri, ifadələr işlədə bilmərəm. Jurnalist kodekslərində, etik kodekslər gözlənilmədi, siz də jurnalistlərsiniz. Çəkiliş vaxtı düşdü o, dedilər sizə sözlə? Yox, çəkilişi həyata keçirə bilmədilər, çünki telefonları əlindən aldılar. Kim aldı? Bilmirəm, naməlum şəxslər. Yəqin ki, o, həm, bilmirəm, yəni gözümlə görmədim dəqiq olaraq. Bəs siz hansı səlahiyyətlə olaraq, nasqa falan deyirdiniz? Biz Milli Fədalə Hərəkatı olaraq, Konstitusiya bu çərçivəsində COVID-19 karantin pandemiya qaydalarını pozan şəxslərlə bağlı bizim borcumuz odur ki, hüquq mühafizə orqanlarına müraciət etmək. Yəni qanun çərçivəsində, hüquq çərçivəsində, hətta biz polis əməkdaşlarına müraciət elədik ki, təhsillə bağlı şikayətləri var, riyadları var. Onunla bağlı bir kömək dəyərdir. Yəni mənə nə olur olsun. Amma dedilər ki, iki tərəfdən onlar günahkardırlar. Çünki həm səni təhqir ediblər vətəndaş olaraq. Yəni difamasiya haqqı qanun var da jurnalistin hər hansı bir şəxs haqqında qeyd ifadə səsləndirmək yol verilməzdir. Jurnalist kodeksindən ziddir. Digər tərəfdən onun jurnalistika vəsqəsi yoxdur. Mənim şəxsən jurnalistika vəsqəm var hal-hazırda. Qalib Sultanlar qəzetinə çalışır. Fədailərdə hansı vəzifəni tutursan? Təhsil şöbəsinin sədriyəm. Fədailər hər kəsində. Jurnalistlər dediniz ki, siz masonlara işləyirsiniz. Bəli, çünki mən dünən, üzr istəyirəm, mən dünən canlı yayım eləmişdim. Deməli, Tural İlyas adlı şəxs, deməli, yazıçılar birliyində 3 müzaf kitab evindədir. Mənə təklif elədi ki, gəl masonlar haqqında danış, sənin fəlsəfədən, fəlsəfə ilə bağlı kitablarım var. Mən bilirdim ki, belə bir hadisə olacaq. Yəni, masonları mən izlədiyini hiss elədim yəni. Orada jurnalistlərin vəsiqəsi olmaması məndə şübhə yaranır. O hissiyat sizdə çoxdanma var yəni, o hiss eləmək. Çünki mən 15 gün zibat həbsə göndəriləndə mən hiss elədim ki, masonların gücü var. Çünki masonların ən böyük silahı mediyadır. Azad sözdür, Meydan TV-dir. Bunlar mason lojalarına dəstək alırlar. Çünki onlar peşəkar deyilir. Bunu da hiss eləmişsiniz də. Yəni, mənim tam səmimi sözümdür. Yəni, vəsiqəsi olmadığına görə deyirsiniz ki, masonlara xidmət edir. Çünki masonlar o qədər gizlidir ki, bizim aramızda da, amma biz onu bilmirik kimlərdir. Amma siz hiss eləyə bilirsiniz. Bəli, hiss eləyirəm. Çünki təşkilatın nümayəndəsində bizim təşkilatımız daha çox xüsusi xidmət orqanları qarşı mübarizə aparır, xarici xüsusi xidmət orqanlarına. Mən də hiss elədim ki, bunlar Rusiya kəşfiyyatına işləyirlər. Hətta mən statusa yazmışdım ki, Leylinin kollektivləşmə siyasətinə o vaxt bilirsiniz də kanibalizm var idi. İnsanları qəsdən azlığa məhkum edirdilər ki, insanların dininə, millətinə. Tofiq Yaqubov bir komsomolçu olub, bolşevik olub. O xalq cəbhəsinə sonradan qoşulub. Ona görə
Rusya prezidentindən təlimatlar alır. Sizin sədriniz var, Fuad Muradov. O, bəli, belə sizin hissiyatınızı təqdir edirmi ki, Tural halaldır? Bəli, bəli. Deyil? Bəli, bəli. Təşkilatınızdan mən çox razı qaldım. Mənə şəxsən rəhbəri deyir ki, sən sənə arxandadır. Bütün dövlət qurumları bizim təşkilatımızı dəstəkləyir. Vaxtilə bizim jurnalist olmayan da orada. Keçmiş üzvləri də Akif Səfərovdur. Pərviniyə bəy, biz onlar bizim təşkilatımızın əks kəşfiyyatı işləyirlər. Yəni sizin özünüz üçün olan tədbirlər işlədiklərinə görə biz onu təşkilatdan xaric elədik.